Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev Şuşa şəhərində Şuşa Real Məktəbinin binasının layihələndirilməsi və bərpası ilə bağlı tədbirlər haqda sərəncam imzalayıb. Sərəncama görə Şuşa şəhərində Şuşa Real Məktəbinin binasının layihələndirilməsi və bərpası məqsədi ilə 2022-ci il dövlət büdcəsində işğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası üçün nəzərdə tutulan vəsaitdən Təhsil Nazirliyinə ilkin olaraq 1 milyon manat ayrılacaq. Maliyyə Nazirliyi göstərilən məbləğdə maliyyələşməni təmin edəcək. Müdafiə Nazirliyindən verilən məlumata görə Prezident İlham Əliyevin tapşırığı ilə Azərbaycan ordusunun Türkiyə Silahlı Qüvvələrinin standartlarına uyğunlaşması istiqamətində həyata keçirilən tədbirlər çərçivəsində hərbi təhsil sahəsində idarə etmənin təkmilləşdirilməsi məqsədi ilə Milli Müdafiə Universiteti yaradılıb. Əvvəllər mövcud olan Silahlı Qüvvələrin Hərbi Akademiyası Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbi və digər xüsusi təyinatlı təhsil müəssisələri öz fəaliyyətlərini yeni yaradılan Milli Müdafiə Universitetinin nəzdində Hərbi Elmi Tədqiqat İnstitutu, Hərbi İdarə Etmə İnstitutu, Heydər Əliyev adına Hərbi İnstitut, Azərbaycan Ordusunun Təlim və Tədris Mərkəzi, Heydər Əliyev adına Hərbi Lisey, Cəmşid Naxçıvanski adına Hərbi Lisey və Tibb Universitetinin Hərbi Tibb Fakültəsi adı altında fəaliyyət göstərirlər. Aparılan struktur islahatları çərçivəsində ordumuzda elm və hərbi təhsil sahəsi daha da uğurla inkişaf etdirilir deyə nazirlikdən bildirilib. DAS təşkilatının regional koordinatoru Ziya İbrahimov Almaniyadan Azərbaycana deport edilib. Məlumatlara görə Ziya İbrahimov Bakı Hava Limanında həbs edilib. Jurnalist Əfqan Muxtarlı öz Facebook hesabında yayıb ki, artıq Ziya barəsində məhkəmə işi başlayıb və ona heç vəkil tutmağa belə imkan verməyiblər. Məlumatlara görə Ziya 2019-cu ildə Almaniyada yaşamağa başlayıb. Elə həmin ildə Azərbaycanda Ziya İbrahimov axtarışa verilib. Məsələyə münasibət bildirən Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin 2 və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev deyib ki, Ziya İbrahimovun həbsi heç də siyasi motivli deyil. Elşad Hacıyevin sözlərinə görə Ziya İbrahimov aliment öhdəliyi ilə bağlı axtarışa verilib və aidiyyət üzrə müvafiq ədliyyə orqanlarına təhvil veriləcək. Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən beynəlxalq terrorçuluqla mübarizə istiqamətində həyata keçirilən kompleks əməliyyat istintaq tədbirləri çərçivəsində daha əvvəl silahlı terror təşkilatının Türkiyə Respublikası ərazisində fəaliyyət göstərən birliklərinə üzv olma şübhəsi ilə Türkiyə ərazisində saxta pasportla Özbəkistan vətəndaşı İlyorjon İsanov kimi saxlanılaraq həbs edilib, lakin təqsiri sübuta yetirilmədiyi üçün azad edilən Azərbaycan vətəndaşı 1977-ci il təvəllüdlü Osmanov Akif Aydın oğlunun dini düşmənçilik zəminində ölkə hüdudlarından kənarda terror aktlarının törədildiyi silahlı münaqişələrdə iştirakına əsaslı şübhələr müəyyən olunub. DTX-dan verilən məlumata görə başlanılmış cinayət işi üzrə aparılmış araşdırmalar nəticəsində Akif Osmanovun Suriya Ərəb Respublikasının Atma şəhərində xüsusi hazırlıq düşərgəsində təlimlər keçərək odlu silah və partlayıcı maddələrdən istifadə qaydalarını mənimsəməklə dini radikalizm və dini düşmənçilik zəminində Azəri Cəmaatı adlı qanunsuz silahlı qruplaşmanın fəaliyyətində iştirak etmək qrup üzvləri ilə birlikdə Şeyx Süleyman qəsəbəsi uğrunda gedən döyüşlərə qoşularaq qəlpə yarası alması, habelə terror təşkilatı tərəfindən digər ölkələrin ərazisində sərbəst hərəkət edib cinayət məsuliyyətinə yayına bilməsi məqsədi ilə Özbəkistan Respublikası vətəndaşının adına saxta pasport ilə təmin olunması və həmin pasportla müxtəlif ölkələrdə olmasına dair möhtəbər dəlillər əldə edilib. Akif Osmanov şübhəli şəxs qismində tutularaq Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1-279 birinci maddələri ilə cinayət məsuliyyətinə cəlb olunmuş, barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İndi də bütün dünyanı cənginə yeni virus olan meymun çiçəyi adlanan xəstəlik almağa başlayıb. Ümumdünya Səhiyyə Təşkilatı bu virusu müzakirə etmək üçün bütün mütəxəssislərin fövqəladə iclasına keçirəcək. Məlumatlara görə görüşün əsas mövzuları xəstəliyin yayılma yolları, cinsi azlıqlar arasında yayılması, eyni zamanda vaksinlərlə bağlı vəziyyət olacaq. Xəstəlik artıq İngiltərə, İspaniya, Belçika, Fransa, İsveç, İtaliya, Avstraliya
və Kanada'da daxil olmaqla bir çox ölkədə aşkarlanıb. Bəs meymun çiçəyi xəstəliyi nədir və nə qədər yayğındır? Məlumatlara görə artıq İspaniyada 23, Portuqaliyada 15 nəfərdə bu xəstəliyin əlamətləri aşkarlanıb. Bəs bu xəstəlik necə xəstəlikdir? Əlamətləri nədir? Meymun çiçəyi nadir bir virusdur. Su çiçəyi xəstəliyinə bənzər bir xəstəliyə səbəb olur. Lakin meymun çiçəyi olan insanlarda xəstəlik daha yüngül keçir və mütəxəssislər bu halda yoluxma ehtimalının az olduğunu deyirlər. Virus adətən Qərbi Afrika ölkələrində tropik meşələrin yaxınlığında baş verir. Simptomları isə qızdırma, baş ağrısı, şişkinlik, bel ağrısı, əzəl ağrısı və zəiflikdir. Qızdırma azaldıqdan sonra adətən üzdə başlayan və daha sonra bədənin digər hissələrinə, əksər hallarda ovuçlara və ayaqlara yayılan səpkilər əmələ gəlir. Çox qaşıntılı ola bilən səpkilər qabığa çevrilir və müxtəlif mərhələlərdən keçdikdən sonra azalır. Yaralar izlər buraxa bilər. Bu xəstəliyə başqa şəxslə yaxın təmasda yoluxmaq mümkündür. Virus bədənə dəri sıyrıqları, tənəffüs yolları, gözlər, burun və ağızdan daxil ola bilir. Cinsi əlaqə zamanı birbaşa təmas yolu ilə də ötürülə bilər. The New York Times Rus hərbiçiləri tərəfindən Buçada 8 kişinin edam edilməsinə dair video sübut dərc edib və qurbanların kimliyini müəyyən edib. Nəşr xəbər verir ki, Rusların baza və səhra xəstəxanasına çevirdiyi Yablonskaya'da 4 mərtəbəli inzibati binanın daxilində və xaricində hərbiçilər ərazini patrol edib və ev-ev axtarışlar aparıblar. Həmin küçədə Ivan Skipa digər 5 kişi ilə birlikdə Ekspromont buraxılış məntəqəsində növbəçilik edirmiş. Bu zaman Ukraynalılara düşmənin yaxınlaşması barədə radio vasitə ilə xəbərdarlıq edilib və onlar yerli sakin 53 yaşlı Valeri Katenko ilə gizləniblər. Daha sonra onlara daha iki döyüşçü Andrey Dvarnikov və Denis Rudenko qoşulub. Bir saat sonra axtarışlar zamanı ruslar həmin adamları evdə tapıblar və işğalçılar silah gücünə kişiləri küçəyə çıxarıblar. Daha sonra girovlar bazaya aparılıb. Şahidlər bazanın qarşısındakı dayanacaqda köynəkləri başlarına çəkilmiş kişilər gördüklərini təsdiqləyiblər. Skipanın sözlərinə görə onları diz çökməyə məcbur edib və güllələyiblər. Skipa ölümdən qaça bilib. Belə ki, gülə dəydikdən sonra o özünü ölmüş kimi aparıb. Edam edilənlərin cəsədləri bir aydan çox həyətdə qalıb. Rusiyanın müdafiə naziri Sergey Shoigu bildirib ki, NATO-ya üzvlük üçün müraciət edən İsveç və Finlandiya artıq Kreml administrasiyasının hədəfindədir. O, bu sözləri nazirlərin kollegiya iclasında deyib. Nazir bildirib ki, ABŞ və NATO-nun hərəkətləri səbəbindən Rusiyanın qərb sərhədində hərbi təhdidlər artmağa davam edir. Bu səbəbdən də artıq NATO-ya üzvlük üçün müraciət edən dövlətlər Kreml administrasiyasının hədəfinə çevrilib. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mayın 21-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, gün ərzində isə yağmursuz keçəcək. Havanın temperaturu gecə 12-14, gündüz 18-22, Bakıda gecə 12-14, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-65% olacaq. Azərbaycanın rayonlarında isə sabah əsasən hava yağmursuz keçəcək, lakin gecə və səhər bəzi yerlərdə şimşək çaxacaq, yağış yağacaq. Səhər saatlarında duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu 8-12, gündüz 20-25, dağlarda gecə 0-5, gündüz 6-11 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.